keçmiş bir şagirdlə görüşərsən, deyər ki, valla tək mən özüm qalmışam, hamısı İraq üzrə, qulaq uzu çək. Tək mən qalmışam. Amma maşallah görürsünüz, mən oxuduğum sinifin hamısı, belə götürəndə hamısı buradadır. Kürdəmir şəhər 2 saylı tam orta məktəbini 1973-cü ildə bitirmiş məzunlar maraqlı təşəbbüs irəli sürüblər. Onlar məzun olduqları vaxtdan 53 il keçməsinə baxmayaraq bir araya gələrək öz xatirələrini, duyğularını bölüşməyə nail olublar. Onların arasında müəllim, həkim, musiqiçi və iş adamları da var. Amma buna baxmayaraq, görüş zamanı sanki onlar öz məsləklərini unudub, keçmişin xatirələrini yaşadılar. Görüş zamanı məzunlar dünyasını dəyişmiş sinif yoldaşlarını da unutmadılar və bir dəqiqə sükutla onları yad etdilər. Görüşdə onların ilk sinif rəhbəri olan riyaziyyat müəllimi Abutalib Talıbov da 53 illik məzunlarla bağlı öz təəssüratlarını bölüşməyi unutmadı. 53 ildən sonra yenidən onlara riyaziyyat dərsi keçdi və bildirdi ki, bir vaxtlar parta arxasında əyləşən şagirdlər bu gün ölkəmizin müxtəlif sahələrində öz sözlərini deyib, tövbələrini vermiş insanlardır. Təcrübəli pedaqoq onların bu gün bir araya gəlməsini isə çox yüksək qiymətləndirdi. Tövsiyə etdi ki, bu cür ənənələri övladlarına aşılasınlar. Dostluq, yoldaşlıq müqəddəs amildir deyə bildirdi. Əyyamı məhəbbətdə etmə mənim bədrəngi, vur zəngi, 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 eylə yar sən zəngi. Əyyamı məhəbbətdə etmə mənim bədrəngi. 1970-ci ildə ilk bir gənc müəllim kimi bu məktəbə təyinat alıb və ilk sinif rəhbəri olaraq, bax 11 sinifi idi da, 11 sinifi, bax bu sinifin rəhbəri olmuşam və belə düşünürəm ki, o sinifin özünün demək olar ki, çoxlu sayda, çox sayda, ola bilsin ki, indi 53 ildir, mən unuduram, ancaq çoxlu sayda rayonun bu və ya digər müəssisələrində ali təhsilli mütəxəssis kimi işləyənlər oldu və həmin sinifin özündən, özü də hörmətlə işləyənlər oldu və öz ləyaqətləri ilə, öz savadları ilə, öz bilikləri ilə bu yaşadığı, çörəyin yediyi Kürdəmir torpağına böyük xeyirlər verdilər. Və bu bir insanların özü də heç belə ali təhsil bitirməsə də belə hamısı ilə mənim bir əlaqəm olub və onlar haqqında da mən həmişə xoş söz eşitmişəm və onların xoş belə sədalar gəlib mənim üçün. Buna mən çox sevinirəm ki, 53 ildən sonra bunlar gəlib məni də burada görürlər və bizim daha üzrə Respublika səviyyəsində olan bugün Elşad Qarayev vaxtı ilə elə düzü bir söz deyim ki, mənim özümdə qulaq asırdım onun mahnılarına, amma biraz aralıda durub qulaq asırdım da, amma qızlar isə zarafat kimi olsa da hər halda bu heç şeyə ziyan olmaz. Qızlar ona pambıqda kömək eləyirdi, o da qızlara mənəvi cəhətdən mahnı oxuyurdu, mahnı hədiyyə eləyirdi və beləliklə də Elşadla belə dolanırdıq da. Bir şey var ki, üzr istəyirəm, Abutalib müəllim, onu demək istəyirəm ki, hamısı pensiyadadır, bir məndən başqa. Mən hələ işləyirəm. Niyə görə? Orta məktəbi yaxşı oxumamışam, amma ona görə də hələ də oxuyuram. Yox, təbliğ eləmə. Çox sevindim ki, bunlar məni də unutmayıb. Məktəb təzə tikiləndə bunlar bura köçdü, mən orada qaldım. Amma sevinirəm ki, bugün məni də bunlar bura qonaq çağırdılar iştirak eləmək üçün. Çox şadam, çox şadam. Bilirəm ki, mənim öz sinif yoldaşlarım da şəhər 1 nömrəli məktəbin şagirdləri məni görüb deyəcək, axı sən bizimlə oxumusan, ora niyə getmirsən? Başa düşdün? Ona görə də bu çıxışımı xahiş edərdim ki, görsünlər və bilsinlər ki, mənim əvvəlim 1-ci sinifdən 7-yəcəm mən bu bacı və qardaşlarımla, əzizlərimlə oxumuşam. Çox sağ olsun, bu işi təşkil eləyənə minnətdaram, can sağlığı ilə ömür sürsün hamısı. Allah qismət eləsin, yenə burada siz dayanasınız və mən öz çıxışımı gözəl nitqimlə sizə, tamaşaçılara, bizə baxan hər kəs, şagirdlər bundan bir örnək götürsün. 53 ildən sonra bütün sinif yoldaşları ilə belə bir
araya, məktəbin daxilində belə bir araya toplaşmaq həqiqətən də gözlənilməz və deyərdim ki, ilahənin bizə bəxş elədiyi ən böyük nemətdir. Doğrudan da baxırsan ki, bütün sinif yoldaşlarımız yerindədir. Çox şükür Allaha. Ancaq mən deyərdim ki, bizlə bir yerdə oxuyan o biri sinif yoldaşlarımız da var. Onlar da rəhmətə gedənlərimiz var. Allah onlara rəhmət eləsin. Məkanları cənnət olsun. Bu kimi görüşlərin daha da olması. Bəli, bu kimi görüşlər davamlı olacaq. Allahdan ömür istəyək ki, Allah ömür versin. Həmin uşaqlar, həmin xarakter, sanki biz indi bu dəqiqə burada 17 yaşındayıq. Baxmayaraq 70 yaşını keçmişik. Mən bu işi öhdəmə götürdüm və təşkil elədim, axırına da gəlib çıxdıq. Şükür Allaha ki, bunların hamısı ilə görüşdük. Mənim üçün bu böyük bir şərəfdir. Hamısını təbrik eləyirəm, davamlı olacaq inşallah. Yəqin ki, yayda birini təşkil eləyərik. Bu cür görüş sizə necə təəssürat bağışlar? Bu cür görüşün təsiratın deməklə həzmə gətirmək olmaz. Bu təşkilatı 53 il arxada qalıb, amma bu günlərim İfrat dediyi kimi elə bir 17 yaşımız, 15 yaşımız var, sinifdə oturmuşuq. Sizə də minnətdarlığımızı bildiririk, Abtalib müəllimə də öz təşəkkürümüzü bildiririk. Elə bir ki, həyatımın ən gözəl günlərdən biridir. Bax, mənim indi bağışlasından mən qarşıda dayanmışam. Hamısı mənim sinif yoldaşlarımdır. Allah onlara can sağlığı versin. Başa düşən üçün bugünkü gün həqiqi mənada tarixə yazılası bir gündür. Bu hər insanlara qismət olmur. Elə bir keçmiş bir şagirdlə görüşərsən, deyər ki, valla tək mən özüm qalmışam, hamısı yıraq ucu, qulaq ucu çək. Tək mən qalmışam. Amma maşallah görürsünüz, mən oxuduğum sinifin hamısı, belə götürəndə hamısı buradadır. Hamısı da əksəriyyəti buradadır. Bəli. Bax, Abtalib müəllimi gördüm, çox xoş oldu mənim üçün. Mən arzulayardım ki, mən bəzi müəllimlər burada, Əl-Ösət müəllim burada olardı, ondan Tarxan müəllim burada olardı. Mən qovub. Sizə də təşəkkürümü bildirirəm ki, öz gözəl vaxtınızdan ayırıb bizə gəlib burada çəkilişlər edirsiniz. İnşallah bu davamlı olacaq mı bundan sonra? İnşallah. Biz inşallah Allah ömür versin. Yaya pambıq vaxtında bəlkə pambıq yığmağa da getdik hələ. Onu bilmək olmaz. Sağ olun, gəlmisiniz. Minnətdarlığımı bildirirəm. Çox sağ olun. Bay bay. Görüş zamanı 70 yaşlı məzunların bəziləri zarafat edir, bəziləri xoş xatirələri yada salır, bəziləri isə o vaxtlar müəllim-şagird münasibətlərinin necə gözəl olduğundan danışır. Məktəbdə görüş bitdikdən sonra məzunlar istirahət mərkəzlərinin birində sinif yoldaşları olan Elşad Qarayevin musiqilərinə qulaq asıb keçmiş xatirələri yada saldılar. Qeyd edək ki, onlar bu görüşün ənənəsini bundan sonra da davam etdirmək niyyətindədirlər. Nizami Rəsulov, Aqil Əsədov, Musa Qəmbərov, xüsusi olaraq Dinas TV üçün.